Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim chipsləri. Özəl. Dəyərli sənətkarı Rühəngiz xanım Allahverdiyeva Azərbaycana zövqü, Azərbaycana fərqli, orijinal ifaları, geyim tərzini, zövqü dediyim kimi gətirən bir dəyərli qonağımız, xanım sənətkarımız Rühəngiz xanım Allahverdiyeva sizi özəldə görməyə çox şadam. Həmişəki kimi çox gözəlsiniz, rəngarəngsiniz, zövqlüsünüz və gözəlsiniz. Minnətdaram, təşəkkür eləyirəm. Bizi bu gözəl bəylərə, xanımların gözəl rəqsin doğrudan da məni baleh elədi. Gəncdilər, dünyanın hər yerində qəbul olunan bizim
muğamımızın zəngüləsidir, bir də rəqsidir. Bəli. Ona görə də onlara uğurlar arzu edirəm ki, dünyanın böyük səhnələrindən onların bu rəqslərinin nümayişləri hər zaman olsun. Bütün ölkələri fəth eləyəsiniz, Azərbaycanın adını, incəsənətini qaldırırsınız. Amin. Çox gözəl, çox gözəl arzular bildirdiniz. Onlar sizin bu gözəl mahnınızın təsirindən, enerjisindən maşallah bu enerjini də elə onlar ötürdülər. Elə gördüm, o bəy oğlan yaman oynayırdı. Yaman. Mehdini deyirsiniz. İcazə verin, təqdim edin mən onları. Buyurun, buyurun. Vagif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin Aysel Raps qrupu. Çox sağ olun dostlar, çox sağ olun. Bax, müəllimləri də əyləşiblər, şəxsən bizə baxırlar. Təşəkkür edirik sizə də. Qrupun rəhbəri İradə xanım Əliyevaya minnətdaram ki, bax, belə gənclər yetişdirirlər. Aysel müəllimə, Samirə müəllimə, Nigar müəllimə, hər birinizə sonsuz təşəkkür edirəm. Bugün bir çox mahnılarınızı onlar gözəl rəqs hazırlayıblar. Mən bizim filarmoniyamızın ilk bilirsiniz də rəqqasları, rəqqasələri Afakanın Melikovanın ansambli ilə mən Yaponiyada, xarici ölkələrdə çox olmuşam konsertlərdə. Mən çox sevirəm. Ümumiyyətlə, mən ilk dəfə sənətə gələndə ilk öncəsi rəqsə getmişəm. Bəli. Sənət yolu rəqslə başlayıb. Yəni, çox getmədim. Bir ay getdim. Don Pionir vardı bizim. Bəli, filarmoniyanın yanında. Ora getdim, sonra gəldim filarmoniyaya istədim ki, ora daxil olum işə. Bilər, hələ sənin yaşın. 16 idi yaşım. Deməli, siz rəqsə də həvəsiniz var onda. Çox. Mənim qardaşım özü gözəl rəqqas olub, böyük qardaşım. Dəhşət rəqqas olubdu özdə ya. Hər şeyi də özü-özü üçün kostümlara qədər tikib düzəldim. Və mənim bir əl işim var. Mən onu elə mükəmməl düzətmişəm ki, rəqqasdır və rəqqasə. Məst var ayaqlarında. Bax, o sapoqlara məst deyirsiniz də, yəqin ki, hə. Tamamilə sonra burada patrondaşlar qoyulur da, yəni. Bax, onlara qədər balacağını düzətmək çətindir axı. Mən onu da hazırlamışam, milli. Yəni, məndə var onlarda. O zaman... Kukladı, mən onu sizə hədiyə eləyərəm. Aysel Rəqs qrupu, Rüyəngiz xanım Allahverdiyevadan sizə bir hədiyə var. İnşallah ki, onu mütləq sizə çatdıracaq. Hələlik isə təcili özəl polisə, çünki növbəti mahnı üçün hazırlıq görülməlidir. Buyurun, dostlar. Rüyəngiz xanım, bax, siz mən təqdim edərkən söylədim ki, səhnəyə gələn ilk gündən təkcə yaxşı mahnılar deyil, həm də xarici görünüşünüzlə də siz diqqət çəkmişsiniz. Qara, uzun sarı saçlarınızla, daha sonra bax belə Barbie əbəs yerə deyilməyiblər də, bax belə fərqli qeymlərlə, bu zövq hardan formalaşır, bu da anadan gəlməzdir sizdə his, yoxsa? Belə deyəcəm də, mənim nənəm anamın anası bəy qız olubdur. Nənəm çox gözəl olub, həddindən artıq. Nənəm dünyasını 99 yaşında dəyişib. Amma ölənlərə, cəmi ölənlərə rəhmət. Amma nənəmin, yəni bədən biçimi necə var, elə qalmışdı. Elə bil, bu 10 dənə uşağı dünyaya gətirən bu qadın olmayıb. Bəlkə də ondan gəlib, anam deyirdi, lifirti örpək, nə bilim, tafta tumam deyirlər o vaxt. O, mənim üçün Xəyyam Nisanovun anası Amerikaya gedəndə belə paltallar gətirdi Amerikadan. O zamanda həmən o paltalları giyəndə biri deyirdi, çayda üstə oturan kuklalar var, onlar kimidir. Biri deyirdi, ha, Barbie kuklalarına uşaqlar oxşadırdı. O zamandan da uşaqlar elə mənə Barbie adını dedilər, elə paltalları da elə giyindim, elə də qaldı. Səhnəmizin Barbie-si qonağımızdır, hörmətli tamaşaçılarımız. Bugün onun repertuarının ən sevdiyiniz mahlarını dinləyəcəksiniz. Yeni mahlar da olacaq və xüsusilə sizin çox sevdiyiniz Dərdindən kim öləcək, daha sonra məndən bir də olmayacaq və başqa bu kimi mahnılarla bu axşam özəldə Rüyəngiz Allahverdiyevə qonağımızdır. Söz yenə də musiqinindir, səhnə sizindir Rüyəngiz xanım, buyura bilərsiniz.
Möhtəşəm, deyirəm, Rəngiz xanım, bu bir faktdır, yəni 90-cı illərdən əvvəl artıq siz fəaliyyətdə idiniz. O illərin ifaçıları, musiqiçiləri təkcə müğənni deyil, həm də artist olurlar. İndi gələn nəsil, mən demirəm, istedad var, amma elə bil, soyuqdular, elə bil, qurudular biraz. Bilsiz, yəni, yaxşı oxuyur, mən demirəm, amma axı ifaçı həm də yaratdığı, oxuduğu mahnının obrazını yaşatmalı. Bax, siz, məsəl üçün, yerinizdə dayanmırdınız. Ya o musiqini, onu obraz seçdiniz özünüzə. Sonra məni obraz seçdiniz özünüzə, bu mahnının sözlərinə uyğun olaraq. Sonra iftixarı seçdiniz. Yəni, obraz. Eynən. Yəni, indiki ifaçılarda bu artistizm yoxdur. Bax, siz həm də geyimlərinizdən, mahnılarınızdan, hərəkətlərinizdə həm də artistsiniz. Artist. Amma bizim camiyədə Röya aktrisi olsaydı, oxumağı kənara qoyaq. Bəlkə də bütün dünya tanıyardı onu. Röya da gözəl aktrisadır. Həddindən artıq gözəl. Onun istedadını mən bilirəm də, yəni nədir? Ayu xanımda da var aktrisalıq, yəni onun da bacarığı var. Azərbaycanda aktrisalığı gətirən ifaçılardan biri də Ayu Kazımı vardır. Bəlkə gələcəkdə olacaq, bilmək, bəlkə də onları yoxlamaq lazımdır. Bizi o zaman Kamran yoxladı, baxdı, Navarna yox, indi mən düzdür, onlardan yaşda böyüydüm.
illərin sənətində. Bəli. Ümumiyyətlə, mən bir neçə filmlərə çəkilmişəm, seriallar. Siz hansı bölgədən idiniz onda? Orada dadabolasıydı. Dadabolasıydı. Hörmətli tamaşaçılarımız, özəl davam edərkən mən bu anda sizə verilişimizin baş sponsorundan, Azərbaycanın dadlı ləzzətli çayından, Berqa çaylarından sizə hədiyə təqdim etmək istəyirəm. Gətirin zəhmət olmasa, qoy Rəngiz xanımın da evində Berqa çayı olsun. O da hər bu çayı içdikdə bizi xatırlasın və ən əsası Berqanın sloganı kimi əhvalınızı dəyişdirəcək, əhvalı xoş olsun. Hə? Hətta sizə Berqanın burada fincanından da hədiyə ediblər xüsusilə. Bunu bizdən qəbul edin, Rəngiz xanım. Baxın. Uşaqlar deyir, baxın. Dəqiq, hə. Buyurun, bu sizindir. Bunu bizdən və əlbəttə ki, Berqadan qəbul edin. Hər şey yaxşıdır. Mən sudan, çaydan başqa onsuda heç nə içmirəm. Limonada belə içmirəm. Çay. Çay ancaq çay. Biz Azərbaycan xalqı çay içənik. Yay, yaz, qış fərq eləmir. Özü həqiqətən Berqa alıram, bir də bir çay var onları alıram, o da nuş olsun, nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin xüsusi sponsoru isə sevdiyimiz verilişləri, sevdiyimiz filmləri maraqlı edən, tam təbii katıqdan hazırlanan kinoya baxırsınız? Kinolara, filmlərə. Belə düzdür, özüm komik rolları oynamağı sevirəm, amma mənim üçün ciddi film... Bir tamaşaçı kimi biografik filmləri daha sevirsiniz, tarixi filmləri. O zaman o filmləri izlərkən bir də yanınızda verilişimizin xüsusi sponsoru Chipsim Chipsləri olarsa, bu iş tamamdır deməkdir. Bu iş tamamdır deməkdir. Xırt-xırt, tam təbii kartofdan hazırlanan orqanik məhsul, dadlı, ləzzətli Chipsim Chipslərindən də Rəngiz xanıma hədiyə etmiş oluruq. Gedə bilər, hə? Hələ hara, hələ qarşıda gözəl mahnılarımız var. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Chipsim Chipsləri. Özəl. Yatma
Əziz, hörmətli tamaşaçılarımız, gözəl bir mahnı, gözəl, həmişə yaşayacaq bir mahnı. Hanım mahnılar vardır ki, ifaçının sırf özünə yazdı. Məsəl üçün, sırf özünə yazılıb da, məsələn, vurulmuş amansını bugün oxuyurlar. Amma məndən bir də olmayacaq, bu Rühəngiz Allahverdiyevanın sanki öz dilindən özünə dediyi sözlərdir. Mən demədim onu, Baba Vəziroğlu dedi, şair. Mən dedim, Baba Vəziroğlu yazarı söylədi. Heç ağlıma da gəlməzdi ki, bu mahnı bu qədər sevilər də, oradan da bu günləri mən hara gedirəmsə, yalnız sizin bir mahnı var, Rəngiz xanım, deyirəm, bilirəm artıq nə edirsiniz, mənələrim var. Təbii ki, Azərbaycan xanımlarından dünyanın heç bir yerində yoxdur, olmayacaq. Bunu şirinlik üçün demirəm, bu həqiqətdir. Bu göz görüləsidir. Azərbaycan xanımlarından dünyanın harasında var ki, onların zəhmətindən, ələməyindən, nəzakətindən, xanımlığından, Azərbaycan mentalitetinə layiqli xanımlarımız, Allah sizləri var eləsə, Allah bizim nənələrimizi, analarımızı, qız gəlinlərimizi var eləsin. Amin. Bax, bayaq Röyanın adını çəkdiniz. Necə ki, Röyanın repertuarında var Röyaya mahnısı, özünə həsr olunur. Bəli. Aygün Kazımovanın Mən Aygünəm mahnısı məsəl üçündə. Necə də bu mahnı Rühəngiz Allahverdiyevanın özünə bir həsr etdiyi mahnıdır. Bütün mahnılar sizlər üçün, tamaşaçılar üçün, sevənlər üçün, dostluq üçün, bayramlar üçün. Amma bir mahnı da repertuarında bu özü üçün olsun və niyə də yox? Razısız mənlə? Necə məsələ? Asir Rəqs qrupu, bir daha sizə sonsuz təşəkkürümü bildirəm. Çox sağ olun, dostlar. Onu da qeyd edim, çox gözəl qızlardır ya, maşallah. Elə onu deyirdik, gözəl qızlar çox olacaq, amma məndən bir də olmayacaq. Çox sağ olun, dostlar, çox minnətdaram sizə. Asir Rəqs qrupu, təşəkkür edirəm. Və proqramımız boyunca biz studiyada tək deyilik də, bizim dəyərli musiqiçilərimiz də var. Yolçu bənd, gənc istedadlarımız, inşallah onlar hələ öz adından çox söz etdirəcəklər, çünki istedad var. İstedad elə bir şeydir ki, o özünə haradansa yol tapır da, yəni o heç vaxt itib batmır. Yolçu, mən sizə çox minnətdarım, təşəkkür edirəm sizə də, bizim dəyərli dostlarımız. Rəngiz xanım, bax, indi oxuyursunuz, məndən bir də olmayacaq, vurulmuşam. Bax, bunlar hamısı, bəyək aldatma mahnısı, yəni estrada musiqisiydi də, yəni indi estrada musiqisi demək olar ki, yoxdur, yəni Azərbaycan estradası artıq məhv olub gedib. Zatən dahi bəstəkarlarımız yazıblar. Amma mən çox əfsus, toy deyəndə biraz bir tər gəlir xalqa, millətə, amma elə deyil, hamıya da elə gəlmir. Mən yəni müəyyən bir qisminə elə gəlir ki, toydur da, necə olsa olar, amma yox. Mən baxıram bizi sevməyənlərə, bizim düşmənlərimizə, baxıram ki, onlar bizim mahnılarımızı ifa eləyirlər. Özlə necə bəstəkar mahnılarımızı ifa eləyirlər. Amma bizimkilər heç məclislərdə mən onları eşitmirəm. Çox nadir yerlərdə ola bilər. Elə bilirsiniz, toyu elə başa düşürlər ki, necə gəldi eləmək olar. Amma zamanla mən elə məclislər oxumuşam ki, yalnız bəstəkar mahnılarını gələndə artıq orada siyahı tutulur ki, Rəngiz xan, bax, bu, Tofiq Quliyevdən, Emin Sabitoğlu'dan, Cahangir Cahangirovdan, yəni dahi İldar Mansurovdan, yəni dahi bəstəkarların musiqiləri səslənsin bizim toyda. Yəni bu, bilirsiniz, nə deməkdir? Bu, Azərbaycan musiqisinin tarixi var, özəlliyi, gözəlliyi var. Dünyanın çox yerində bizim bəstəkarların mahnıları görürsünüz ki, hər bir dildə səslənir. Bu nə deməkdir? Doğrudur. Bugün nəyim də olmasa, inanırsınız, belə deyirəm. Bugün nəyisə ehtiyacım var. Olur da, zamanla bəlkə nəyinsə qədirin bilməmişəm. Hərdən deyirəm, mən Allaha əlimi qaldırım, nə deyim? Zamanla Allah mənə hər şeyi verib. Mən ondan nə istəməliyəm? Mən onun qədirin bilməliydim. Yəni, bu boyda ölkəmizin, dövlətimizin, xalqımızın, millətimizin dəyərini bilməliyik. Allah can sağlığı versin. Təşəkkürlər. Rühəngiz xanım Allahverdiyevadan yenə gözəl bir mahnı dinləyəkmi? Hörbətli tamaşaçılarımız, məncə dinləyək. Buyurun, Rühəngiz xanım, sizi böyük məmnuniyyət eşitmək istəyirik. Sənin üçün qayıt gülüm, darıxmışam sənin üçün.
darıxmışam sənin üçün. Ah, qalit görüb darıxmışam sənin üçün. Gözəl, gözəl. Mahnıda elə bir Zeynəb xanlar və abı havası duydum. Ha? Siz duymadınız? Mən hiss elədim sanki onun bu kimi mahnısıdır? Var idi, var idi. Mən zamanla təzə sənətə gələndə, yəni yeni-yeni oxuyanda bir mahnı oxumuşdum. Bizim doğrudan da dünya şöhrətli illərin sənətkarı da oradan Zeynəb xanım Xanlarovanın repertuarından. Canlı əfsanəmiz. Özüm özümə, bəli, canlı əfsanəmiz. Mən özüm özümə qulaq asan dedim, mənəm oxuyan yoxsa o. Özüm özümə şok olur. Belə duymamışam. Ümumiyyətlə, mən sənətə gələndə belə olub da. Mən o zaman yalnız Zeynəb xanım var idi, Flora xanım var idi, sonra İlhamə xanım var idi, Elmira xanım, Rəhimova var idi. Böyük sənətkarlar, Şokət xanım, Kəzmə xanım var. Özəl bir şey, tamam. Yəni, mən başladım Flor xanım kimi oxumağa, Zeynəb xanım kimi oxumağa, sonra İlhamə xanım kimi oxumağa. Mən studiya aparanda bizim dövlət televiziyasına rəhmətli Elbürs müəllim deyirdi, qaytarım bu xanımı. Niyə? Pis oxuyur. Yox, əla oxuyur. Amma özü kimi oxumur. Mən yavaş-yavaş özüm öz yolumu tapdım. Sizin duetləriniz də çox populyar idi zamanında. Evet, demək olar ki, 90-cı illərdə duet mövzusunu elə bilin ki... Yenidən gündəmə mən gətirdim, bəli, Səməd Səmədovla mərhum. Və ondan öncə İlqar Muradovla oxumuşam. Durna Teli bizim dövlət televiziyasında belə bir veriliş var idi. Durna Teli, hatırlayıram. Bəli, ilk oxuduğum onunla olubdu. Sonra ansamblimizdə də olub, Lalə qızlarda da qızlarla. Tofiq Quliyevin bizim dahi bəstəkarımızın qəni-qəni Allah, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Tofiq bəyin yox-yox mahnısı var. Yəni, onu mən kişi paltarında mən olurdum, Lalə qızlarda oxuyanda. Şəkillərim var. Hə, qızlarımız da Firuzə İbadova ilə, sonra bizdə Elmira xanım Sasçalan var. Mən olurdum hacı, onlar da olurdu xanım. Mən o qədər hər gün bir cür hacı oynayırdım. Yəni, 30 gün biz əgər qastronom səfərindəyik, 30 cür hacı oynamışam. Eyni cür olmayıb. Ceyran müəllimənin gözündən yaş gəlir. Səhnədə deyirdi, çıx da, gəlmə. Çıx da, artıq sən bu aktrisalığından öldürdün bizi. Bax, deyirəm, siz artistsiniz. Bəyəm, elə belə demək. Elə onu
deməyin, konsertdən sonra hamı gəlirdi zakulis ki, o Hacı var idi, kişi hardadır? Da bilmirlər ki, o mənəm deyil, bilmirəm. Hacını axtarırlar. Dərdindən kim öləcək özəldə? Keçir, zaman keçir, dövr dəyişir, amma görürsüz, yaxşı mahnı heç vaxt dəbdən düşmür. Bizim verilişimizin təbii ki, dekoru studiyası Rəhəngiz xanımın çox xoşuna gəldi, yəni məkana daxil olar olmaz. Və bir də bizim bu xüsusi fincanımız və eyni zamanda bu çaydanımız da Rəhəngiz xanımın çox ürəyincədir. Mütləq siz burada bir bardaq, bir çay içməlisiniz.
Və bu arada mən söyləyim ki, bu maraqlı, qaşlı, eyni zamanda bax belə bərbəzəkli, əgər siz də öz aksesuarlarınızı bəzəmək istəsəniz, Həmid Nəbiyevə müraciət edə bilərsiniz. Mən bir söz verdim Gülhəngiz xanımın yeni təmirdən çıxmış evinə belə zərri, qəşəng qaşdı. Sizin ab havanıza çox uyğundur da. Özəl, gözəl. O, özəl bir. Söz yenə də musiqinindir. İnan mənə oxuyacaqsınız. Sözləri yenə Baba Vəzirovlu, musiqisi Kamal Məli. Mənim çox sevimli bəstəkarım, salam olsun burdan. İnan mənə. Ürəkdən salamlayırıq mahnının söz müəllifi, Respublikanın əməkdar incəsənət xadimi Baba Vəzirovlunu, musiqisi Kamal müəllimi və əlbəttə ki, bax, bu sözləri, bu musiqini bizə təqdim edən öz ifası ilə Rühəngiz xanım Allah verdi və çox sağ olun bir daha. Ayşə Rəsqızı, çox minnətdaram. Mən də təşəkkür edirəm. Sizə, əziz dostlar, minnətdaram. Biz sizinlə bir də sabah görüşəcəyik, eləmi? Çox sağ olun, təşəkkürlər, sağ olun. Bu arada, hörmətli tamaşaçılarımız, uşaq mahnıları dedim, yadıma düşdü ki, bu həftə Rühəngiz xanım, həftə sonu, həftənin şənbə günü 1 iyun tarixidir, uşaqların beynəlxalq müdafiəsi günü və məhz bu günə özəl biz bir gün öncə, şənbə günü efirimiz olmadığı üçün bir gün öncə 31 may tarixində Aysel rəqs qrupunun az yaşlarından möhtəşəm performanslar izləyəcəyik, rəqslər
əsərini görmüş olacaqsınız. Görün bizim balaca istedadlarımız burada nə xaliqələr yaradacaq. O da ki, 1 iyun uşaqların beynəlxalq müdafiə gününə özəl, özəlin cümə gününə olan buraxışını mütləq izləyin. Hörmətli tamaşaçılarımız, bir daha mən sizə verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Biz Azərbaycan xalqı, çay içən xalqı və çayın bizim üçün mövsümü yoxdur. Məsəl üçün, qarşıdan yay mövsümü gəlir. Əminəm ki, çoxunuz bağda, kənddə olacaqsınız və üstə gəlir samavar, çayı dəmləyəcəksiniz. Bu çayın dəmi qoy Berqadan olsun, çünki Berqa insanda xoş əhval yaradandır. Biz istəyirik sizin də əhvalınız həmişə xoş olsun, ona görə də Berqa için. İndi hal-hazırda gecə saatlarıdır. Adətən bu saatlarda biz yaşıl çay içirik, çünki yaşıl çay sakitləşdiricidir. Xüsusilə Berqanın jasmin ətirli çayına bir baxsanız dadına, yuxuya çox rahat bir şəkildə dalmış olacaqsınız. Belə isə Berqa hər dadı, hər çeşidi ilə ləzzətlidir və insanda xoş əhval yaradandır. Nuş olsun. Verilişimizin xüsusi sponsoru isə Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilən çipsim çipslərdir. Tam təbii kartofdan hazırlanır. Ona görə də dadlıdır, ləzzətlidir, kimyəsəl deyil, ingridentsizdir. Uşaqlarımız da dada bilərlər. Hörmətli valideynlərimiz ona görə də rahat-rahat icazə verin ki, onlar o çipslərdən dadsınlar. Hətta mənim də oğlum mağazaya gedəndə çipsimin məhz tamatını, xüsusilə qırmızı rəngdə olan çeşidini sevir. Mən ona çox rahatlıqla icazə verəm. Çünki bilirəm, öz gözümlə şahid olmuşam ki, bu dadlı ləzzətli çipslər necə hazırlanır. Nuş olsun. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Çipsim çipsləri. Özəl. Bu axşam çox sevdiyim bir qonağım var idi. Həqiqətən də repertuarını çox yaxşı bildiyim. Hətta proqram boyu özünüz də gördünüz də, sizinlə bərabər oxuyurdum mahnılarınızı. Çox sağ olun, var olun. Maşallah, maşallah. Hansı bəstəkarı istəyirəm, ya yazarı istəyirəm, o dəqiqə deyir, maşallah. Radio aparıcısıyam, istəyir-istəməz bu. Şərt o deyil, bilirsiniz, o qədər universitet bitirən var, o qədər insanda gərək bu daxildən olsun. Maşallah. Mən işimi sevirəm, ona görə də. Bəyək sizə görün, hansı illərdən danışdım? 98-dən danışdım mən sizə, ABBA televiziyasının dövründən danışdım, duetinizdən danışdım sizin. Var olun, Rəhəngiz xanım. Təşəkkür oxuyun və yenicə təmir etdiyiniz evinizə sağ-salamat, sağ-salamat oturasınız. Həmişə evinizə istədiyiniz adamlar gəlsin, geçsin. Həmişə o evinizdə, o ocağınızda gözəl günlər qeyd edəsiniz. İnşallah. Bir hədiyəm də sizə söz vermişəm. Mütləq o elə, bax, o gözəl rəngarəng bardaqdan, fincandan elə evinizə gətirdim. Evinin gözəl bir köşəsində saxlayarsınız bizdən hədiyəm. Ən çox mənə ləzzət eləyən nədir? Haca. Çox xoşuma gələn yolka ağaçları var əyətimizdə də. Təsəvvür edin, ay çıxır axşam, o yolkalanır. Çox maraqlı olur. Bir də səhv quşların səsi. Bir də göyərçinlər damımızın üstündə yuva salıb, onlara toxunmuram. Bizim həm də qonağımız çox qəlbi təmiz. Təbiəti sevən, təbiət aləminin canlılarını sevən. Gözəl. Bu günlük bu qədər. Verilişimiz hal-hazırda Özəl Mediyanın YouTube səhifəsində yüksək 4K keyfiyyətdə yayımlanmaqdadır. Sonda isə Rəhəngiz xanım özü bir mahnını xüsusilə məndən xahiş etdi və dedi ki, bu mahnımı çox sevirəm. Heç bir mahnısında bu sözü deməyib. Amma bu mahnısını xüsusi qiymətləndirir öz repertuarında günlərim deyəm. Mən Kazım bəy sizə təşəkkür eləyirəm. Mən təşəkkür edirəm əzizim. Mən gözəl musiqiçilərimizə. Yolçu bən çox sağ olun. Bu səhnəni bu cür gözəl abı havada gözəlləşdirən operatorlarımıza deyirəm ki, ayağınızın, əlinizin taqətini və gözlərinizin nurunu bizə halal eləyin. Halal, halal, bütün min halal. Bütün çalışan, əmək olan insanlara min təşəkkür. Biz təşəkkür edirik. Siz buna layiqsiniz. Çox sağ olun gəldiyiniz üçün. Geriyə dönəydi o şən günlərim.
neşəlidi, necə mehriban. Günlərin günləri bitər günləri, kaş ki qaydaydı ömür və bir an. Günlərin günləri bitər günləri, necə şəlidi, necə olubdur bir gün səninlə qayıtsın ey eşqi dönük intizar əsrətə yetən günlərim günlər arasında məsafə böyük icranım köksümə olubdur bir gün səninlə qayıtsın ey eşqi dönük intizar həsrətə yetən günlərim Günlərin günləri, bitən günləri Kaş ki qaydaydı ömrümə bir an Günlərin günləri, bitən günləri Necə şəlidir, necə mehriban Günlərin günləri, bitən günləri Kaş ki qaydaydı ömrümə bir an Günlərin günləri, bitən günləri Necə şəlidir, necə Çim baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim chipsləri. Özəl